Müğənni Sevda Yahyeyeva, həyat yoldaşı Zakir Bayramovla obyektiv qarşısına keçib. Bir qaz axşam aza istinadən bildirir ki, cütlük sevgililər gününə özel fotosesiya etdirib. Sevda görüntülərini sosial şəbəkədə yayımlayaraq, məhəbbət haqqında danışmağa ehtiyac yoxdur. Çünki onun öz səsi var və öz yerinə özü danışır. Məhəbbətdən imtina etmək olmaz. Çünki o, yaşamamızın qidasıdır. Bu ülvi hissləri yaşamağı hər kəsə arzu edirəm sözlərini qeyd edib. Ən çox müzakirə olunan məqamlardan biri isə Sevda və həyat yoldaşının videoda öpüşməsi olub.